Hər vaxtınız xeyir olsun, hörmətli soydaşlarımız, hamınızı xoş gördük. Bugünkü mövzum Azərbaycanda çıxan qərar Azərbaycan Beynəlxalq Universiteti dırnaqarası və onun rektorun Elşad Abdullayev haqqında bir məlumatım olacaq. Bildiyiniz kimi 19-u 2-ci ay 2026-cı ildə Azərbaycanda qərar çıxıb. Elşad Abdullayevin həbs qərarı ilə əlaqəli, bir də ona məxsus olan əmlakların müsadirəsi ilə əlaqəli. Dostlar, sizin nəzərinizə bir şey çatdırım ki, mən çoxdandır bu adama baş qoşmurdum, amma ilk dəfə bu məsələləri mən qaldırmışam. Moskva vilayətinin Marfino şəhərciyində Azərbaycanın Beynəlxalq Universiteti var və bu Beynəlxalq Universitetin binası ilə əlaqəli qərarlar çıxıb Bakıda. Təəssüflər olsun ki, bu qərarı icra olunmur. Bu, istər Daxili İşlər Nazirliyinin vasitəsilə, istərsə də Interpol vasitəsilə. Mənim xahişim budur ki, bu alınan qərar, bax gördüyünüz qərar, təcili icra olunsun. Bu mülkün qiyməti bugünkü gündə 60 milyondur. Əgər bugün 60 milyon bizə lazım deyilsə, niyə biz bununla məşğuluq? Niyə müsadirə edirik? Müsadirə eləmişiksə, bunu bir aksiyona qoyulsun, ya satılsın, ya da burada Rusiyada Azərbaycanlılara bir mədəniyyət mərkəzi, ya da Azərbaycan evi kimi belə verilsin. Mən buradan müraciət edirəm Daxili İşlər Nazirliyinə, aidiyyatı orqanlara bu işlə təcili surətdə məşğul olunsun. Eləcə də bu cinayətkar Elşad Abdullayevi Azərbaycana ekstradisiya olsunlar. Yoldaşlar, niyə görə mən bunu edirəm? 10.000 soydaşımız saxta diplom alıb. Həmin bu Moskva vilayətində olan Marfinədə, Beynəlxalq Universitetin. Dırnaqarası deyək də, bu universitet deyildi. Bunun elə belə diplom yazılıb. Hal-hazırda da Elşad Abdullayevin oğlu, Elşad oğlu orada yenə də cinayətkar işlərlə məşğuldur. Onların o yataqxanasını, nə bilim, qeyri-miqrantlara kirayə verib, onlara o miqrantlara diplom satır, yenə də. Hansı yoxdur, amma peçat vurur, yalandan da verir. Ona görə də deyir o hərəkətə keçməsək, bu adamlar yenə də özünün o cinayətkar əməli ilə məşğul olacaqlar. Bir daha buradan Azərbaycan dövləti Daxili İşlər Nazirliyinə müraciət edirəm. Bu məhkəmənin qərarı icra olunsun. Elşad Abdullayev Fransadan gətirilsin. İndi göstəriləcək onun mülkləri. Bunun bilmək istəsəz, Fransada da mülkü, Dubayda da mülkü, Moskva vilayətində, Moskvada. Bunlar hardan olub bu? Elşad Abdullayev bura gələndə heç bir şey yox idi əlində. Burada 10 minlərlə soydaşımıza saxta diplom satılıb və özünə də burada bir güya hüquq elmlər doktoru. O da dırnaqarası özünə hüquq elmlər doktoru alıb. Ona görə də bu insanın ta başdan ayağa qədər cinayətkardır. Elşad Abdullayev, mən sənə indiyə qədər dəyməmişdim. Sən yenə də o səhifəndə sərsəm şeylər yazırsan. Hələ bu başlanğıcdır. Bir də sən ağzı yatsın, hələ çox sənədlər çıxacaq ortaya. Ona görə də mən elə qısaca olaraq sizin nəzərinizə çatdırdım. Təcili surətdə 60 milyonluq mülkü biz düzəltə bilmərik. Ona görə də bu qərarla, bu mülkünün taleyi ilə təcili surətdə məşğul olunsun. Sağ olun, sağlıqla qalın. Sabiq rektoru Elşad Abdullayevin əmlakları müsadirə edilib. Məhkəmə qərarı ilə dövlət nəqliyyatı müsadirə olunan əmlakların bir qismi bunlardır. Gəlin sadalayaq. 16 milyon 500 min
18 milyon 100 min manat dəyərində Azərbaycan Beynəlxalq Universitetinin təşkil edən torpaq sahəsi, hazırda aristokrat tibb mərkəzinin fəaliyyət göstərdiyi daşınmaz əmlak, ERA tam orta məktəb və bağçanın fəaliyyət göstərdiyi daşınmaz əmlak qiyməti 9-10 milyon manat civarında dəyərləndirilir. Bakı şəhəri Səbail rayonu Şamil küçəsi, ev 11, mənzil 8, Bakı şəhəri Xəzər rayonu Dübəndi bağ sahəsində yerləşən 26 saylı bağ sahəsi, Bakı şəhəri Binəqədi rayonu Novxanı qəsəbəsində yerləşən 609 saylı bağ evi, Bakı şəhəri Binəqədi rayonu Novxanı qəsəbəsində yerləşən bağ evi, Bakı şəhəri Yasamal rayonu Mirəli Seyidov küçəsi, 31-41-ci məhəllə, ev 10, mənzil 52, Bakı şəhəri Yasamal rayonu Qurban Xəlilov küçəsindəki mənzil 23, Bakı şəhəri Sabunçu rayonu Vişnevka 1 bağ sahəsində yerləşən 1234 saylı bağ sahəsi Azərbaycan Beynəlxalq Universitetinin Moskva filialının adına rəsmiləşdirilmiş Rusiya Federasiyasının Moskva şəhəri Adinsov rayonunun Markino kəndində 26B ünvanında yerləşən 20 min kvadrat metr torpaq sahəsi və 1000 kvadrat metr tikilidən ibarət daşınmaz əmlak. Qeyd edək ki, Elşad Abdullayeva Cinayət Məcəlləsinin insan orqanlarının və toxumalarının alqı-satqısı, qanunsuz donorluğu və transplantasiyası qabaqcadan əlbir olan bir qrup şəxs, mütəşəkkil dəstə və ya cinayətkar birlik, cinayətkar təşkilat tərəfindən törədildikdə külli miqdarda vergiləri ödəməkdən yayınma, vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, təkrar külli miqdarda rüşvət alma, rüşvət verməyə cəhd etmə maddələri ilə ittiham elan olunub. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmünə əsasən Elşad Abdullayev qiyabi olaraq 15 il müddətinə azadlıqdan məhrum edilib. Xatırladaq ki, Elşad Abdullayev Fransa vətəndaşlığı alıb.